Rauf Arifoğlu Mağara Media rəhbəri Erşad Məmmədovu, Azad Söz kanalının rəhbəri Tural Sadıqlını və Məhəmməd Mirzəli Fransada Made in Azərbaycan kanalının rəhbəri və eyni zamanda mən Haqsızlığa Susma rəhbəri Qabil Türkoğlunu Rauf Arifoğlu necə deyərlər, it adlandırdı. Böyük bir şablon yazdı bizdən, bizi ancaq hər yerdə it adlandırdı. Niyə Rauf Arifoğlu bizi tülkü, çaqqal, nə meymun, arı, nə cürbəcür adlarla adlandırmadı bizi, hamımızı it adlandırdı. Niyə? Niyə? Bu sindrom hardan gəlir? Bu düşüncə hardan gəlir? Bu zəka hardandır bunda? Deyim mi sizə qadan alım? Deyim mi? Deyim mi? Bir dənə iki dəfə tıqqıldat, gəlir. Bəyənin, paylaşın, gəlir. Deməli Rauf Arifoğlu, baxın, budur. Baxın, küçə itinə oxşuyurmu? Qulaqlarına baxın nə tər sallanıbdı. Baxın qulaqlarına nə tər sallanıbdı. Bu Rauf Arifoğludur. Tovuz rayonundandır. Hə, mən aşağı Öysüzlüdən, Öysüzlü kəndindənəm. O isə yuxarı Öysüzlü kəndindəndir. Nərdəsə kəndimiz bitişikdir. İndi dəyərli vətənlərim, gəlin baxaq Rauf Arifoğlu bizə niyə it dedi? Niyə tülkü, çaqqal, meymun, nəm vicdansız, oğraş, nəm nəsə demədi? Başqa heyvan adı demədi, it adı dedi. Niyə? Niyə it adı dedi? Bax burada sual verirəm, bilənlər cavab yazsın. O vaxt Lider televiziyasında kuklalar verilişinə kim baxıbsa mən yazsın. O vaxt Lider televiziyasında kuklalar verilişinə kim baxıbsa mən yazsın. Mən. Yazın mən. Ala. Bəzi adamların yadından çıxıbdı. Qoy yadlarına salayım kuklalar verilişini. Diyan görmə bəd bu. Sən xeyr ola Vahid namizədə olursan. İstifa! İstifa! Xəbər olsaydın ay bədbəxt, ölkədə bir dənə adam qalmazdı. Dəyərli həmvətənlərim, o vaxtı Lider televiziyasında elə İlham Əliyevin bu gün də əmisi oğlunun televiziyasıdır, Lider televiziyası. Lider televiziyasında dəyərli dostlar, dəyərli həmvətənlərim, kuklalar verilişi var idi və o kuklalar verilişində müxalif liderləri, müxalif rəhbərləri, saxtasını da, həqiqisini də müxtəlif obrazlarda, birini tülkü, birini çaqqal, birini ayı, birini keçəl, nə bilim, birini koz, hərəsini bir cürə onları paylaşırdılar. Yeganə adam Rauf Arifoğlu idi ki, bunu it obrazında, yəni it maskasında, it obrazında bunu göstərirdilər. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Deməli, dəyərli həmvətən, Lider televiziyasında kuklalar verilişi. Orada müxalifətin hərəsi bir obrazda göstərildiyi halda Rauf Arifoğlu'nu niyə it kimi göstərdilər? Lider televiziya İlham Əliyevin əmisi oğlunundur. O bahalı itlər saxlayır. Çox bahalı itlər saxlayır. Ay Rauf Arifoğlu, sən o bahalı itdən deyilsən. Sən Tovuz rayonunda ət kötüklərini yalayan bazar itisən. Tulasan. Sümsük itlərdənsən. Ay Rauf Arifoğlu. Dəyərli həmvətənlərim, deyəcəksiniz, bəs bu kifayət eləyirmi ki, o vaxtın hakimiyyəti Rauf Arifoğlu'nu, yeganə müxalifətçi Rauf Arifoğlu'nu it görünüşündə kuklalar teatrına çəkirdi. Elə bu mu təkcə? Elə o vaxtdan bu it söhbəti Rauf Arifoğlu'na aid imiş. Və bundan başqa Rauf Arifoğlu özünə nə ləqəb göstərib bilirsinizmi? Gənclikdə müxalif rəhbər olanda Rauf Arifoğlu müsavatın başında olanda özünə nə ləqəb götürübdü bilirsinizmi? Həm hökumətin bunu it obrazında göstərməsi, həm də Rauf Arifoğlu Şenol ləqəbini göstəribdi. Yəni güya türkə tərəf gedir biraz da qaqaş. Şenol. Şenol ləqəbini göstərib Şenol. Hamı ona Şenok, yəni rus dilində küçük deyirdi. Hamı Şenol yox, Şenok deyirdi ona. Şenok, yəni küçük, küçə iti deməkdir. Əziz həmvətənlərim, görürsünüzmü? Görürsünüzmü? Dəyərli soydaşlarım, ay Rauf Abbasov Arifoğlu, it obrazı ancaq sənə aid olunubdu. İt obrazı ancaq sənə məxsus edilibdi. O vaxtı səni it obrazına qoyan Əliyev rejimi indi səni it kimi bizə hürdürür. Ay Rauf Arifoğlu, sənin quyruq acın bununla da kısıtlı deyil. Sən Ramiz Mehdiyevə həmişə tost deyən, ad günlərində tamadalıq eləyən adamsan. İndi quyruğunu qıstırıbsan, qorxursan, eləmi? Kim İlhamdan qorxursa, kimin götü poxludsa, kimin cinayəti varsa, müxalifəti hədəf alır, eləmi? İndi Azərbaycanda müxalifət qalmadı. Əli Kərimliyi də onda tutdular. Avropadakılar qaldı, eləmi? İndi səni it obrazına qoyan Əliyevlər. Özün özünə Şenol, yəni Şenok it ləqəbi qoyan Rauf Arifoğlu. Sən bizə dil uzadırsan. Axı it ləqəbi, it sindromu, it maskası sənə aiddir. Ay bədbəxt. Ay bədbəxt. Ramiz Mehdiyevin ad günlərində tamadalıq eləyən və məmurları danışdırıb müsavatın deməli birinci, ikinci səhifəsində onu reklam eləyən, o çıxışları paylaşan sən deyildin mə? Ramiz Mehdiyevin Rauf Arifoğlu səndən yaxşı tulası var idimi? Yox idi axı. Bütün onun tamadalığını sən eləyibsən axı. Sən deyildinmi Müsavat qəzetinin önündə Ramiz Mehdiyevə siyasətin akademiki adı qoyan, elə başlıqlarla efirə verən. O sənədlər indi də əlimizdədir. Ay Rauf Arifoğlu, sən müxalifətə qarşı, təkcə xalqa qarşı, necə deyərlər, müxalifətə qarşı mənəviyyatını itirən adam deyilsən. Eyni zamanda sən Tovuzduyam deyib İlham Rəhimova tulalıq eləyirdin. Gecə gündüz İlham Rəhimovu paylaşırdın. Eləmi? Nə oldu? İlham Əliyev rejimindən biraz tərs düşən kimi Tozda bağça tikdirdi. Ora İlhamın anasının, dədəsinin nəyininsə adını qoymadığı üçün bir balaca münasibət pozulan kimi. Dünənə kimi dayın dediyin, yallandığın İlham Rəhimov Putinin kaşilokunu hədəf almağa başladın. Növbəyə durubsan, hə, ondan danos verməyə. Onu hədəf almağa. Dəyərli vətənlərim, bilirsiniz ki, mən hələ bilmirəm bu Rauf Arifoğlu doğrudan da Arifin oğludur, yoxsa İlham Əliyevin oğludur. Ay Rauf Arifoğlu, bilirsən ki, tulanın qulağını kəsməkdən it eləmək olmur. Sən tulasan, sənin qulağını yox, səni axtalayacağam. Hakimiyyət gedəndən sonra bu yerin səni axtalayacaq. O ağ yumurtalarından qara qovurma bişirəcəyəm. Sənin tulalığı elədiyin adamların arvadına yedizdirəcəm, arvadına. Alyoniya yedizdirəcəm, gəlinə yedizdirəcəm. Ey Rauf Arifoğlu, bəsdimi bu qədər? Görsən adamı nətəri quru-quru şeyləyirlər, mənə qabil deyərlər. Bütün keçmiş nəsil bilir ki, bu hakimiyyət it maskasını, it obrazını sənə geyindiribdi. Özün də Şenol ləqəbi götürərək hamı sənə Şenok, küçə iti, tula deyibdi. Sən indi bizə niyə it damğası vurmağa çalışırsan? Biz xalqın mərd qəhrəmanlarındanıyıq, seçilmişlərdənik. Biz xalqın görən gözü, eşidən qulağı, danışan dili, Qabildən irəli mərd oğullarıyıq. Rauf Arifoğlu, ayağını dəng acınan mən sənin maskanı cırmaqda davam eləməyim. Adam ol, adam ol. Mən tozun halal suyunu, çörəyini yemişəm, içmişəm. Sən bugün tozda olduğunu danmağa çalışırsan ki, nəsillikcə biz Bakı Sumqayıda yığışdıq. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, Rauf Arifoğlunu istəyən adam, sevən adam varsa Rauf yazsın. Qabili sevən adam varsa Qabil yazsın. Yazan əllər var olsun, yazan əllər var olsun. Bir dənə Qabili kim sevirsə, bir dənə Qabil yazsın. Qabil, Qabil, Qabil yazsın. Raufu sevən isə Rauf yazsın. Rauf yazmaya da bilərsiniz. Şenok da yaza bilərsiniz. Mənə Qabil Türkoğlu deyərlər. Rauf Arifoğlu. Sənin ən yaralı yerindən vurdum. Sənin ən yaralı yerindən vurdum. Bu yaxından arvadına, qızına, gəlinə də vurmaq üçün qarşımda o çiretə düzüləcəksiniz. Az qaldı, bir neçə ay qaldı.